İndi bunun içinə kutkalarımızı qoyacağıq, sıxacaq, presləyəcəyik. Gördüyünüz bax bu boyda paket heç nə olacaq, yəni yer az tutacaq. İndi sizə canlı-canlı baxın. Azlı zamoku var. Zamokunu bağlayacağıq. Vakuum paketlər bax belə olur. 1.70-dən 3.50-yə qədər Temurstorda satışda var. Kilidi 1-2 dənədir hətta. Yəni heç cür ağzından hava buraxa bilməz. Bax burasını zamokunu bağladıq. Burasını açırıq. Belə qapaqlı. Üzərində belə bir probkası olur. Çıxardırıq. Hələlik qoyuruq qırağa. Sadə bildiyimiz toz sovranlardan istifadə edəcəyik. Hər kəsin evində olan toz sovranla. Artıq presləndi, hazırdır. Hələ də biraz da presləmək olardı, yəni biraz da nazik etmək olardı. Bunun müxtəlif ölçüləri olur. Deməli qiymətləri 1 manat 70 qəpikdən 3 manat 50 qəpik qədər Teymur Store-da satışda var. Əgər ünvanımızı istəyirsə, ünvanımız da səhifədə birinci videoda da Əhməd Yerişin Seyid Əzim Şirvani 1B. Görək nəticəsi. Sağ olun. Sen indireceksin.